ruh aparanda Tanrı səni fövqəl təbii şəkildə aparır. Bu necə də heyratə gətirən bir fikirdir. Pavel ruhda yaşamaq ilə ruhda gəzmək arasında fərq qoyur. Qalaçıara məktub 5-ci fəsil 25-ci bənd. Ruhun içimizdə məskən salması Bizim onunla razılıqda yaşamağımıza zəmanət deyil. Nugət-i ruh Tanrının xasiyyətini iradəmizə nüfuz etdirmək istəyir. Xeyr, o iradəmizə ağalığ etmək istəmir. O iradəmizi yönəltmək istəyir ki, iradəmiz nurda olsun. Şagirdlər hər gün İsa ilə birlikdə idi. Lakin İsa'nın onları aparması üçün şagirdlər ona etibar etməyi öyrənməli idilər. Luka'nın müjdəsi 22-ci fəsildə İsa şagirdlərindən gedib onlar üçün Paskhanı hazırlamağı xahiş etdi. Onlar İsa'nın inanılmaz öyüd-nəsihətlərinə qulaq asır və hər şeyin onun dediyi kimi olduğunu görürlər. Luka 22-ci fəsil 13-cü bənd. Həvarilərin işləri 8-ci fəsildə Filip Tanrının təfərrüatlı nəsihətlərini eşidir. Nəticədə o, xilas olmaq dəvətinə müsbət cavab verən insanla görüşür. Bəli, həmin adamı Tanrı hazırlamışdı. Həvarilərin işləri 10-cu fəsildə Tanrı hələ xilas olmamış, lakin Allahdan qorxan Kornelini Peter ilə görüşməyə hazırlayır. Həvarilərin işləri 16-cı fəsildə. Onlar Lice ilə dua yerində görüşürlər. Biz Tanrının bu fövqəl təbiî işinin bütün dünya boyunca baş verdiyinə şahid olmuşuq. Göylərə köçəndən sonra biz hələ də ruhun rəhbərliyi altında gedib başqalarına yetişən insanlar haqqında şahidət edəcəyik. Göylərdən doğulan istənilən imanlı, düzgün vaxtda, düzgün yerdə olmaqla bütövlükdə bir, bir xalqın belə taleyinə fərq gətirə bilər. Pastor maddi